Salam əziz izləyicilər, hər kəs xoş gördük, hər kəsin günü uğurlu olsun inşallah. Gördüyünüz bu simental birinci qarına düyə satılır. Buyurun, baxın dəyərli izləyicilər, maksimum bir aya doğasıdır, özü də təmiz simentaldan bəhərin alıb. Hal-hazırda birinci qarınadır, yaxşı gövdəli maldır, iri maldır. Buyurun, baxın dəyərli izləyicilər, gördüyünüz kimi hal-hazırda birinci qarına yelini tərpədib, yəni yelin üstündədir, maksimum bir aya doğasıdır, özü də təmiz cins maldır, qiyməti 3400 manata deyilir, real alıcı olsa aşağı yeri var, yəni qiymətdə razılaşmaq olar. Hər kəsdən xahiş edirəm, real alıcılar əlaqə saxlasın, hər kəsə öncədən təşəkkürlər.